COP29 tədbirinə dəvətə görə minnətdarlığını ifadə edən Peter Fiala Azərbaycana ilk dəfə səfər etməsindən məmnunluğunu bildirdi. Çex Respublikasının baş naziri COP29-un yüksək səviyyədə təşkil olunduğunu vurguladı və bununla bağlı dövlətimizin başçısını təbrik etdi. O, COP miqyasında tədbirin belə bir qısa müddətdə təşkil edilməsinin elə də asan olmadığını vurguladı. Qonaq qeyd etdi ki, tədbirin açılış mərasimində Azərbaycan mədəniyyətini əks etdirən çox gözəl təqdimat nümayiş olunub. Dövlətimizin başçısı Azərbaycan tərəfindən COP29-a hazırlıq tədbirlərinin qısa müddət ərzində yüksək səviyyədə həyata keçirildiyini və digər COP sədri ölkələrindən fərqli olaraq bizim hazırlıq üçün çox az vaxtımızın olduğunu vurguladı. Tədbirin mahiyyəti üzrə aparılan danışıqlar prosesində artıq irəliləyişlərin əldə olunduğunu, qısa müddət ərzində gündəliyin razılaşdırıldığını deyən Prezident İlham Əliyev bu xüsusda vurguladı ki, 10 ildən artıq müzakirələrin aparılmasına baxmayaraq, Paris sazişinin karbon ticarəti üzrə 6-cı maddəsi ilə bağlı indiyədə irəliləyişlər əldə olunmamışdır. Ancaq məhz Bakıda dünən bununla əlaqədar müvafiq irəliləyişlərin olduğunu vurgulayan dövlətimizin başçısı bunu müsbət addım kimi qiymətləndirdi. Prezident İlham Əliyev Avropa Siyasi Birliyi çərçivəsində 2022-ci ildə Çex Respublikasına səfərini məmnunluqla xatırladı. Görüşdə ölkələrimiz arasında müxtəlif sahələrdə əməkdaşlığın inkişaf perspektivlərinə dair fikir mübadiləsi aparıldı.